Dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Sizə yeni bir həyət evi çəkib təqdim eləyirəm. Xırdalan şəhərində marşrut dayanacağından cəmi 50-60 metr məsafədə yerləşir. Həyətini görürsünüz, geniş həyəti var. Rahat şəkildə iki maşın rahat şəkildə saxlaya bilər. Şəxsi tikili evdir. Özü üçün tikilmə evdir. Tam əşyalı formada satılır. Əşyasız formada da əldə edə bilərsiniz. Bütün məlumatları səsləndirəcəm. Sizə videonu sona kimi izləyin. Görürsünüz kombi otağı. Daxil olaq evin içərisinə. Dediyim kimi ev tam əşyalı formada da satıla bilər, əşyasız da. Buradan daxil olduq evə. Girişdə solda yerləşir mətbəx, sağda qonaq otağı və üzbəüz yataq otaqları. Solda deməli mənzilin, evin mətbəxidir. Dediyim kimi özünə tikilmiş evdir. Qiymət də yaxşı qiymətdir. Təyin olunub evin qiyməti 75 min manat əşyalarla birlikdə, bütün əşyalar qalmaq şərti ilə 75 min manatdır. Əşyasız olduqda evin qiyməti 70 min manatdır. Hər iki halda endirimlər olacaq. Danışıqdan asılıdır. Gördünüz böyük qonaq otağı, daha doğrusu yataq otağı, üzr istəyirəm. Burada uşaqlar üçün nəzərdə tutulub bu yataq otağı. Ümumi 3 otaqdan ibarətdir. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Sənəd MMC-dir. Bütün kommunallar mövcuddur. Qaz, su, işıq, sayğacları alan şəxsin adına keçəcək. Diqqətiniz üçün sağ olun.